Şəki Şəhər Rayon Polis Şöbəsinin Dövlət Yol Polisi Bölməsinin əməkdaşları yollarda hərəkətin təhlükəsizliyinin təmin məqsədi ilə keçirdikləri tədbirlər zamanı VAZ-2106 markalı avtomobilin sürücüsü rayon sakini Akif Seyidovun sərxoş vəziyyətdə nəqliyyat vasitəsi idarə etdiyi aşkarlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə planşet vasitəsilə yoxlanan zaman onun həm də aktiv koronavirus xəstəsi olduğu və yaşadığı ünvanı tərk etdiyi məlum olub. Həmin şəxs izah edici söhbətlər aparılıb və Akif Seyidovun qanuna zidd hərəkətinin qarşısı dərhal alınaraq müəyyən edilmiş tibbi prosedurlar gözləməklə yaşadığı ünvana geri qaytarılıb. Onun barəsində Şəki Şəhər Rayon Polis Şöbəsinə Cinayət Məcəlləsinin 139.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Cəmilə Nəsirqızı, Rəhman Akimzadə, Ayşə Məmmədli, Dünya TV.